Salam aleykum izleyiciler, Mehmet TV kanalına hoş geldiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Çalışın maksimum derecede. Kanala abone olun ve videoları beğenin ki hamı da görsün. Sizin bize desteğiniz kanala abone olup ve videoları beğenmekti inşallah. Keçer sizlerin samavarların kıymetlerini aralanak. 7 litre de var burada, 5 litrelik de var, 3 litrelikler de var burada. İndi onların kıymetlerini sizler için aralanak. Bazı salamın aleyküm. 7 litrelikler neyse 160'a, 170'a. Bunların aşağı yerleri olur. 5 maç. 7 litreler var burada. 160'a, 170'a. Her cüre kıymeti var. Şimdi 5 litreler soruşaq. 5 litreler necə? 5 litreler 5 litrelik. 170 manata. Zavaskoy təmir olunub təzədir. Təmir olunub burada. Bəs 3 litrelikler neçədir? 4, bu 3 deyil ha? 4'dür bu ha? Neçəyə? 75 manata. Aşağısı 70 manata belə deyək. Bazı qızılı? 130 manata. 100 neçə? 130 manata. Gəlib inşallah bu samovarı da buradan əldə edə bilərsiniz. Allah'ın köməyindən nömrələrini yerləşdirərəm inşallah. Nömrələrini əlaqə saxlayarsınız. Və bu dəmkeşlər 15 manat ama rusumdur da onlar. 15 manat. Və burada da belə boş dəmkeşlər də satılır əlavə 15 manat. Krantlar bəs satılmır sizdən. Krantlar da var. Krantlar nədir? 12 manat. Krantlar da 12 manat da əlavə satılır. İstəsəniz gəlib buradan inşallah əldə edə bilərsiniz. Və torbalar? Torbalar 4 manat. Torbalar 4 manat. Ba armudu neçədir samovar? O zaman düşmə samovar da onu salıb bayna maşına 200 manata verirəm. 200 manata. Qazı obli, obri? Sarı 280-ə, uyğun 290. Bu obri 280-dir, hə? Hə, qazı qədimədir. Qazı balacası 10 bölündə? O 130 man. 130 man. Yay deyici demək olar ki, samovarların qiymətləri yavaş yavaş qalxır. Mən hər dəfə sizlər üçün çəkmişəm. Hər dəfə də 130 manata, 100 manata da gəlib ala bilərdiniz 5 litrliyə. Çünki onda qış idi. İndi yaydır, samovarların qiymətləri qalxır. Çünki gəlib ala bilərdiniz. Amma indi yavaş yavaş demək olar ki, yavaş yavaş qalxır samovarlar. Nə qədər izin gəlin alın ki, çox istəyə düşməmişsiniz. İnşallah kanala da abunə olub, videoları da bəyənməyi unutmayasınız ki, biz də sizlər üçün belə gözəl videolar çəkək inşallah. Həmişə çəkdiyimiz kimi biz də sizlər üçün belə gözəl videolar çəkirik. Paylaşırıq ki, gəlib görərsiniz, inşallah əldə eləyərsiniz. İnşallah nömrə də yerləşdirərik. Nömrəndən? Bacımız çatır. Samovarın lazımdır. 072. 99. 94. 070, 292, 99, 94. 051, 051, 441, 23, 43. Əlaqə saxlayarsınız. Dəmkeş, qutları, qarası hamısı saxlayır. Bəli, bəli. Mehmet Ali TV kanalına abunə olub və videoları da bəyənməyi unutmayın. Bizə sizlər üçün belə gözəl həmişə samovarlar çəkək inşallah. Bazar olsun bacı. Çox sağ olun. Burada qab-qacaqlar var. Gəlin inşallah buradan əldə edə bilərsiniz qab-qacaqları Allahın köməkliyinə. Sacda, azadlar, qablar var. Qiymətləri soruşa bilmirik. Nə lazımdır bu bazardan gəlib inşallah əldə edə bilərsiniz. Sağ ol, Allah köməyin olsun. Samovar neçədir? 100 aşağıda, yarım aşağıda. 7 də bu deyəsən? 7 litr. Görsəniz 7 litrdir. 100 aşağıda deyir.
usta burada samovar təmir eləyir. O günləri mənə WhatsApp-da şəkil atmışdınız ki, bu neçəyə təmir edirsən? Qardaş, mən təmir eləmirəm, mən usta deyiləm. Mən YouTube-da nömrə yerləşdirmişəm reklam üçün. Sizə saçıların nömrəsi lazımdır. Düzdür, giriş YouTube'a, YouTube'da blablabla belə videolar çəkib paylaşırıq, nömrələrində yerləşdiririk. Alaqa saxlayarsınız, inşallah nə lazımdır, bu üstən alaqa saxlayarsınız, sizlər üçün samovarlarını təmir edir inşallah. Həm samovarda satırlar, samovarda təmir edir. Necə lazımdır, inşallah təmir edib verərsiniz Allah'ın köməliyini. Dediyim kimi, mən samovar təmir eləmirəm, video çəkilişlərlə YouTube'ram, videolar çəkirəm, TikTok'da da paylaşıram, YouTube'da da paylaşıram. İnşallah alaqa saxlayarsınız, saçıların bütün nömrəsi bunların videosunun içində olur. Götürək sularını, alaqa saxlayın, nə lazımdır, əldə edə biləsiniz. Usta, bazarın olsun. Sağ olun, Allah. Keçəyin sizlər üçün. Sağ olun, var olasın, samovarlar da görsə də. (070) 810-91-91. İnşallah alaqa saxlayarsınız. Nə samovar lazımdır, təmir edə bilərsiniz. Samovarların qiymətləri neçədir? Qalxıb eləmir? Qalxıb, fərq edirlər ki. Neçədir 5 litrləri? 5 litrli 160 man. 7 litrliklər 170 man. Maşallah, qalxıb. Nəyə var qalxıb? Aylar qiymətləri qalxıb inşallah. Lazımdırsa şəhərdə əldə edə bilərsiniz. Bazarda yəni təkcə bir yerdə deyil samovar, yəni çox yerdə samovar var demək olar Salonçu bazarında. İnşallah əldə edərsiniz Allahın köməkliyi. Axırda belə işıq var. Romkaya oxşayan işıqlar var. O da belə qalyan var. Gəlib inşallah bu qalyanı da, bu işıqlı romkanı da əldə edə bilərsiniz. Ana bazar. Ay bacı, malları boğradılar ya görün. Haradasın? Kalyan neçədir bibi? Az kalyanı çoruşum. O fiyatı tanıdım. Oyun ne geldi? Kalyan 20 manatadır. Yok ha, ben öyle yerlere. O gitmiyor, o işe başladı. Ben ışıklı Romka. Romka ben ışıklı. Gel benden sor. Cüti 20 ya. Cüti 20 maat hadi. Kalyan 20 maat hadi. Romkan cüti 20 maat. Gelip inşallah bunları savcı pazarına elde edebilirsiniz. Sağlığın köməliyini. Əzizlər, kanala abunə olub, videoları da bəyənməyi unutmayın. Çalışmasınızı kanala abunə olun və videoları da bəyənin. Biz də sizlər üçün belə gözəl videolar çəkək inşallah paylaşaq. Burası Sabunçu Rus bazarıdır əzizlər.